Əziz dostlar, bizim bu toyda toyun əziyyətini çəkən bir qardaş var. Cənub zonasında deməyə elə respublika üzrə ən qabaqcıl texnologiyalarla toylarımızı, şad günlərimizi belə yaddaşlarda saxlayan Zara qrupun rəhbəri Vadim Eyvazoğlu qardaşımız da biz dəvət eləyək. Ondan da bir xeyir dualar işləyək. Qardaş, eşq olsun sənə, sənin komandoya. Allah sizləri bizim toylara çox görməsin. Buyur. Çox sağ olun. Nəcəf, qardaşım, gəl bura. Nəcəf mənim uşaqlıq dostumdur. Biz bir yerdə futbol oynayıb böyümüşük. Mənim əziz qardaşımdır. Qardaşım, sən xoşbəxt olasan. Uzun ömür, can sağlığı. Valideynlər və göz aydınlığı verirəm. İnşallah gələn il bu vaxtı körpə səsi gəlsin evizdən. Başqa dönərəm sən. Sən mənim ürəyimsin. Sevinir atalar, qaynatalar, qaynalar. Çünki babalar evlənir. Vay vay! Vardı bir de Allah buysa gelen ilde bir arzumuz da vardı bir de Allah buysa gelen ilde gören ki olmuşsan ata bir oğlun gelin hayata bütün kohumlar verenlerin gören ki olmuşsan ata bir oğlun gelin hayata bütün kohumlar verenlerin bugün senin oğlun evlenir. Hamı deyir gülür şəhlənir Bugün sənin oğlun evlənir Hamı deyir gülür şəhlənir Zeminin ata analar, qaynatalar, qaynalar Çünki babalar evlənir Zeminin ata analar, qaynatalar, qaynalar Çünki babalar evlənir Damarım di, küş damarım di, fikirləşmişəm, son qərarım di, duysun el aləm, evlənirəm mən, bilsin el aləm, evlənirəm mən. Əlvida ey subaylığım, əlvida, əlvida ey subaylığım, əlvida, əlvida ey subaylığım, əlvida, əlvida ey subaylığım, əlvida. Kızı sevdim, dillere düştüm, divana oldum, söllere düştüm, xeyli çalıştım, xeyli vuruştum, anlaman ettim, akıl konuştum. Elvida ey subaylığım, elvida, elvida ey subaylığım, elvida, elvida ey subaylığım,